Bakıdaçı rüşvətxor həkim şəbəkəsinə qarşı xüsusi əməliyyat hazırlanır. Haqqınaz hüquq mühafizə orqanlarına istinadən xəbər verir ki, sağlam düşüncənin və fikrin əksinə olaraq xəstəxanalarda bəzi həkimlər və inzibati işçilər öz fəaliyyətlərindən sui-istifadələrina yol verir. Təsdiq edilmiş məlumata görə bəzi xəstəxanalarda səyi işçiləri xəstələrə hökumət tərəfindən alınan dərman preparatlarını satır. Həmçinin xəstəxanalarda və xüsusi müəssəslərdə müalicə olan yoluxmuş vətəndaşların müalicəsində rüşvət almağa yol verilir. Bəzi faktlar göstərir ki, inzibati əməkdaşlar təcili tibbi yardıma ehtiyacı olanları rüşvət müqabilində xəstəxanalarda yerləşdirirlər. Korrupsiya və rüşvətxorluq bu sahədə elə miqyaslıb ki, son 2 ildə korrupsiyaya və Dövlət aparatında mənfi hallara qarşı mübarizəni gücləndirən hüquq mühafizə və xüsusi xidmət orqanları vətəndaşlardan gələn narahat edici məlumatları və şikayətləri ciddi nəzərə almağa başlayıblar. Vəziyyət hüquq mühafizə orqanlarının ciddi nəzarət xaltındadır.